اسئله خمسه قبل ان نبدا بالدراسه كتابا مباشره من اولجا اي 5 سوال لماذا ندرس التوحيد اول سؤال هو كي توحيد ني يورنيريش لماذا اخترنا دراسه هذا المتن ikinci سؤال هو كي biz niye bu kitabi keciririk lenna tulab wat talib labud ysir ala nahj allazi khattu lana alulama hatta naslu ila ma salu ile cunki biz ilm talebelarik va ilm talebelari de alimlerin bize qoydugu yol uzerende getmelidir nəm Ma hiya al usul athlatha bi ikhtisar? Uch esas qısaca olaraq nə deməkdir? Hiya as'ilat al qabr, ma tus'al anhu fi qabrik, man rabbukum wa ma dinukum wa man nabiyyukum alayhi s-salam. Uch esas qısaca nə deməkdir? Bunun cavabı odur ki, bu qəbirdə insandan soruşulan suallardır. Rəbbin kimdir? Dinin nədir? O peyğəmbərin Muhammed (s.a.s) kimdir? Mal faida? Min hadhihi ddiraasa maza astafid? Yəni biz bunu öyrənməkdə hansı fayda əldə edirik? Nə fayda əldə edirik? Annal insani ta'alla وعمل ودع وصبر على العلم والعمل والدعوه يصنع هذا في الدنيا باذن الله يجيب عن اسئله القلب هذا من اعظم الفوائد والجواب هو ان اگر انسان اورنارسه و عمل ادرسسه sonra ona davet edir ve bu yolda sabir ederse artıq bu dunyada bunu yaşamış olur ve qiyamet gününde inşallah o suallara cavab verə biləcək ve bu da onun üçün ən böyük fayda sayılır. نعم الخامس والاخير Ala made ihtawi hada al-matn, idha radna an nufharisa wa naqsim hada al-matn, wallahu a'lam, naqsimu ila khamsati aqsam. 5-ci sualda budur ki, bu kitab hansı məsələləri əhatə edir? Onun cavabı odur ki, bu kitabı biz əgər mündəricata bölsək, kitab 5 hissədən ibarətdir. Al-qism al-awwal al-masail al-arba', ilmu muamala wa da'wa wa sabr, surat al-asr. Birinci qism odur ki, əsr sorasında keçən 4 məsələdir. Elm əmal, davət və bu yolda səbir etməkdir. Nəğm, ikinci qismə, məsələ 3, yəni növə təvhid 3. Şəncə qism təvhidin 3 növüdür. Al-qismə 3 ni niyə öyrənirik? Şəncə qismə üç təvhidi biz niyə öyrənirik? 4-cü şərhi əsllə 3 sualə qəbr. 4-cü 3 əsasın qəbrdə soruşulan o 3 sualın şərhlidir. Al-5-ə xətimə, əşəlla subhanə təala nəxtəmələn vələkumə təvhid, vallahu əla. Ha, və beşinci də kitabın xətiməsi sonudur ki Allah Azərbaycan istəyirəm ki bizlər üçün gözəl oxuculara gözəl xətimə nəsib eləsin.